İslama yeni girən, onu özü axtarıb araşdıran insanlar vardır. Bu cür insanlara İslamın ən əsas məsələlərini çatdırmaq lazımdır və onların da bu əsas məsələləri öncəlikli olaraq öyrənməsi lazımdır. Çünki elə məsələlər var ki, bunlar İslamı yeni araşdırmaq istəyənlərə, dinini yaşamaq istəyənlərə çətin gələcək məsələlər ola bilər. Bilinməlidir ki, ilk öncə təməl olaraq bu insanlarla İslam nədir, iman nədir, tövhid nədir, Allahı necə ibadət etməliyik? Allah'a niyaz ibadat edirik. Eyni zamanda da namazın önəmi, duaların önəmi, Qur'anın fəzliyyəti və digər əsas İslamı biliklər haqqında danışmaq daha doğru olandır. Bunlar ən əhəmiyyətli məsələlərdir. İnsanlarla ilk dəfə İslamla bağlı söhbət edərkən onlarla saqqal saxlamaqla bağlı mövzular danışılmamalıdır. Amma əgər çox yaxından tanıdığınız biridirsə Onun diqqətini mövzuya çəkmək üçün zarafatla "Qardaşım, inşallah tezliklə səni saqqalda görmək yaxşı olardı" və ya bu tipdə cümlələr istifadə edərək mövzuya girmək olar ki, o da bunun üzərində düşünsün. Lakin bilmək lazımdır ki, bu cür insanlara bir oturuşda hər şeyi danışmaq və öyrətməyə çalışmaq onlar üçün ağır gələr. Bu məsələlər önəmli olsa da, ilk başda bunları birbaşa söyləmək doğru deyil. Ona görə də bir kimsəyə bu cür mövzuları çatdırmaq istəyiriksə, açıq şəkildə və birbaşa söyləmək əvəzinə Dolayı bir şəkildə gözəl üslubla başa salmağa çalışmaq daha yaxşı olar. Çünki imanın nə olduğunu anlayan kimsə, imanı gücləndirən kimsə daha sonra bu kimi mövzuları çox rahatlıqla anlayacaqdır. Rahatlıqla dərk edib saqqal saxlamaq istəyəcəkdir. Əsas olan mənəviyyatı düzəltməkdir və imanı gücləndirməkdir. Yerisi çox rahatlıqla gələcəkdir. Bəs hicab məsələsini saqqal saxlamaq məsələsi ilə eyniləşdirmək doğrudurmu? Cavab qətiyyən yox. Çünki hicab Quranda əmr olunur. Amma saqqal saxlamaqla bağlı Quranda açıq bir dəlil yoxdur. Hicab qadınlara Allahın əmridir və heç bir alim də hicab məsələsinə səthi yanaşmamışdır. Bu mövzuda ixtilaf yoxdur. Ancaq saqqalın hüqumuna gəldikdə isə alimlər arasında ixtilaflar vardır. Saqqalla bağlı söylənilən müxtəlif fikirlər olsa da, hicab mövzusunda qətiyyən mübahisə edilməmiş və müzakirəyə qoyulmamışdır. Çünki hicab birbaşa olaraq Allahın əmridir. Yəni saqqal və hicabı bərabərləşdirmək və eyni hökmdə olduqlarını söyləmək doğru deyil. Hər ikisi önəmli olsa da, eyni səviyyədə değillər. Hökm və dəlil məsələdən-məsələyə dəyişəndir. Beləliklə də hicabın hökmü çox açıqdır. Aydın şəkildə Quranda əmr edilib və saqqal üçün olan dəlil və hökmdən daha qətidir. Ancaq bununla bərabər də saqqal peyğəmbərimiz sallallahu alayhi və salləmin çox önəmli bir sünnətidir.